Let's go. Welcome to the main event. Applying pressure, but I promise I ain't make it then. In their heads, living free. I ain't paying rent. Wake up. Əgər siz də belə bir bildirişlə qarşılaşırsınızsa, videonu silməyə tələsməyin. Bildirişin üzərinə vurub, appeal edə bilərik. Ancaq bu problemlə heç qarşılaşmamaq üçün bir neçə üsul var. Başlıca və ən asan üsul Creator Studio-dan istifadə etməkdir. Bu Meta-nın özünündür və buradakı musiqilərin hər biri no copyright-dir. Ancaq unutmayın ki, bu musiqiləri yalnız Instagram və Facebook-da istifadə etməyiniz məsləhət görülür. İkinci üsul YouTube-dan no copyright musiqiləri axtarıb onlardan istifadə etməkdir. Nəzərə alın ki, bəzən onlar da copyright-a düşə bilir. Sonuncu, həm də birinci kimi güvənilir üsul Epidemic Sound saytından istifadə etməkdir. Bu saytda olan bütün musiqiləri öz videolarınızda istifadə edə bilərsiniz. Amma ödənişlə.